dövlət siyasətinin qurulmasının əsas məqsədlərindən biri ictimai maraqları təmin etməkdir. İctimai maraqlar hazır bir məhsul deyil. Yəni ictimai marağın formalaşması, onun müəyyən edilməsi müxtəlif cəmiyyət qruplarının, müxtəlif maraq qruplarının çəkişməsi, müzakirəsi və konsensusu nəticəsində başa gəlir. Mən bu gün dövlət siyasətinin qurulması prosesi və müxtəlif siyasi sistemlər çərçivəsində həmin prosesin özünə məxsusluqları haqqında, həm də bu haqqda hazırda gedən elmi müzakirələrdən danışacağam və çalışacağam icmal eləyim. Öncə bir neçə konseptlərə aydınlıq gətirmək məncə daha məqsədə uyğun olardı. Dövlət siyasəti dedikdə, yəni ingiliscədə bu public policy kimi tərcümə olunur. Ənənəvi siyasət anlayışı ilə, yəni politicslə, güc münasibətləri ilə əlaqəli olsa da, həm də fərqlənir. Bizim dilimizdə ikisi də siyasət kimi tərcümə olunsa da. Dövlət siyasətini biz sosial praktika və həm də bir elm sahəsi kimi görə bilərik. Sosial praktika kimi tərif verəsi olsaq, dövlət siyasəti hökumətin müəyyən bir sosial və ya ictimai problemi həll etmək üçün atdığı addımların və gördüyü tədbirlərin məcmusu kimi qiymətləndirmək olar. Təbii ki, bir praktika kimi dövlət siyasəti dövlətlər mövcud olandan bəri mövcud olmuşdur. Müasir mənada dövlət siyasətinə qurulması prosesinə məsələn sərəncamlar, qanunların qəbul edilməsi, qanunların dəyişdirilməsi, müxtəlif qanunvericilik, normativ aktlar və ya dövlət proqramlarının qəbulunu misal göstərmək olar və məsələn müasir siyasi dövlət siyasətlərinə misal olaraq, istiqamətlərinə misal olaraq səhiyyə siyasətini, deyək ki, təhsil siyasətini, məşğulluq və digər sosial siyasətləri, infrastruktur, gender bərabərliyi siyasətini, xarici siyasəti və digərlərini misal göstərmək olar. Bir elm kimi dövlət siyasəti, elm sahəsi kimi dövlət siyasəti isə ötən əsrin 50-ci illərində Amerikada, Amerika universitetlərində formalaşmağa başlayıb və bu elmin əsas məqsədi, deyək ki, bayaq qeyd etdiyim siyasətləri təhlil eləmək, onları öyrənmək və yeni siyasətlərin formalaşmasına həm də töhfə verməkdir. Bir elm kimi dövlət siyasəti elə bir prinsipləri ondan ibarətdir ki, dövlət siyasətləri deyək ki, vətəndaşların ictimai maraqlarını təmin etmək, onların keyfiyyətli və ləyaqətli həyatlarını təmin etmək məqsədi güdür. Və əgər biz nəzəriyyələrə baxsaq, dövlət siyasəti ilə bağlı elmi nəzəriyyələrə baxsaq, görərik ki, bütün nəzəriyyələrin əsas üstünündə müəyyən bir deyək ki, sütun nəzəriyyə və yanaşma dayanır ki, bunu biz siyasət dövrəsi kimi təqdim edə bilərik. Siyasət dövrəsi 5 əsas komponent, elementdən mərhələdən ibarətdir. Birinci mərhələdə müəyyən bir məsələ artıq problem kimi gündəmə gəlməyə başlayır. Məsələn, deyək ki, əgər ölkədə işsizlik artıbsa, artıq deyək ki, insanları narahat edirsə, bununla bağlı dövlət məşğulluq siyasəti qəbul edə bilər. Məsələn, deyək ki, ölkədə su çatışmazlığı problemi yaranıbsa, bununla bağlı dövlət suyun idarə edilməsi proqramları, deyək ki, və ya dövlət siyasəti deyək ki, qəbul edə bilər. Yəni dövlət siyasətinin qurulması prosesi çox aktorlu proses kimi qəbul olunur, xüsusilə də dövlət siyasəti ilə bağlı elmi nəzəriyyələrinə əsasən. İkinci mərhələ müxtəlif dövlət siyasəti formulalarının, yəni problemlərin çıxış yollarının hazırlanmasıdır. Bu prosesdə də müxtəlif faktorlar iştirak edir. Deyək ki, ekspert icmaları, epistemik icmaları, alim universitetlər və s. beyin mərkəzləri, müxtəlif lobbi qrupları, eləcə də QHT-lər, vətəndaş cəmiyyəti təşkilatları və s. iştirak edirlər və bundan sonrakı mərhələ isə qərarların qəbulu mərhələsidir. Hansı ki, həmin o deyək ki, təqdim olunan, cəmiyyətə təqdim olunan müxtəlif siyasət formalarından və ya müxtəlif deyək ki, siyasət variantlardan birini deyək ki, ölkə rəhbərliyi seçir və bu dövlət siyasəti kimi qəbul olunur. Bu prosesin özü də kompleksdir, çünki burada icraedici deyək ki, hökumət qəbul etsə də, burada həm də qanunverici hökumətdə, məsələn, Amerikada konqresdir, digər ölkələrdə parlament ola bilər. Bunun müzakirəsi, çəkişməsi gedir və müəyyən deyək ki,
düzəlişlər də oluna bilər həmin mərhələdə dövlət siyasətində. Növbəti mərhələ qanunun icrasıdır ki, burada və ya dövlət siyasətinin icrasıdır ki, burada əsasən bürokratiya iştirak eləyir. Məsələn, nazirliklər, daha aşağı səviyyəli bürokratiya və s. Növbəti mərhələ və sonuncu mərhələ isə bunun qiymətləndirilməsidir. Yəni deyək ki, qəbul olunan siyasət həqiqətən də problemin həllinə töhfə verdimi, kömək elədimi və əgər problem hələ də qalmaqdadırsa, bu dövrə belə davam edir. Yəni yenidən qəbul olunur və icra olunur, implementasiya olunur və qiymətləndirilir. Əgər diqqət etdinizsə, bu prosesin özü çox aktorlu prosesdir və xüsusilə də bu nəzəriyyə hansı ki müxtəlif siyasi proseslərin təhlili ilə bağlı müxtəlif nəzəriyyələrin bir fundamenti rolunu oynayır. Özü Amerikada formalaşdığına görə müxtəlif maraq qruplarının burada iştirakını nəzərdə tutur, güman eləyir. Çünki bu liberal demokratik sistem üzərində qurulmuş gümanlardır, təsəvvürlərdir. Amma hal-hazırda dünya əhalisinin son göstəricilərə görə 72% liberal demokratiyada yox, avtoritar idarəetmə altında yaşayır. Yəni dünyada daha çox avtoritar ölkə var, nəinki liberal demokratik ölkə. Belə olan şəraitdə bəs bu dövlət siyasətinin qəbulu prosesi necə baş verir? Düzdür, yəni avtoritar idarəetmənin özü də deyək ki, müxtəlif formaları var. Məsələn, deyək ki, hərbi idarəetmə var, tək partiyalı idarəetmə var, daha personalist avtoritar rejimlər var və s. Amma onların özünə məxsus bir xarakteri var ki, onları liberal demokratiyadan fərqləndirir, xüsusilə dövlət siyasəti qəbulu baxımından. Liberal demokratiyada sistemdən, siyasi rejimdən kənarda olan aktorların dövlət siyasətinə təsir imkanları var. Avtoritar rejimlərdə də müxtəlif qrupların əslində dövlət siyasətinin qurulmasına təsir imkanları var. Amma həmin qruplar rejimdən kənarda deyillər. Yəni əslində avtoritar rejimlərin özlüyündə homogen deyillər. Onun daxilində də müxtəlif maraq qrupları var, hansı ki, müəyyən deyək ki, siyasət proseslərinə veto qoya bilərlər və ya onun deyək ki, önə çəkilməsinə töhfə verə bilərlər. Amma bu proseslər liberal demokratiyada olduğu kimi şəffaf deyil. Yəni kimin bu proseslərə təsir etdiyi aydın deyil və bu da həmin dövlət siyasətlərinin təhlili üçün problemlər yaradır. Çünki hansı aktorların, hansı ideologiyaların, hansı deyək ki, dəyərlərin ora təsir etdiyi qeyri-müəyyən olaraq qalır. Bu baxımdan bu həm də elmdə bir boşluq kimi görünür. Çünki xüsusilə də qeyri-demokratik ölkələrdə dövlət siyasətini təhlil etmək çətinləşir, çünki bunun üçün yetərli məlumat yoxdur. Avtoritar idarəçilikdə qanunların qəbulu mexanizmləri ilə bağlı məlumat çox olmasa da, daha çox genişlənmiş, oturmuş bir avtoritar institusionalizm ədəbiyyatı var ki, o göstərir ki, deyək ki, müxtəlif avtoritar idarəçilik, demokratik institutları necə mənimsəyirlər ki, qəbul edirlər ki, öz deyək ki, idarəçiliklərini legitimləşdirsinlər. Məsələn, seçkilər, məsələn, parlamentin özü burada əhəmiyyətli bir rol oynayır. Məsələn, deyək ki, liberal demokratiyada parlament qanun layihələrinin, müxtəlif dövlət siyasətlərinin müzakirəsi platforması müstəvisidirsə, həm də müxtəlif siyasi partiyaların prosesdə iştirakı müstəvisidirsə, avtoritar rejimlərdə parlamentin rolu daha fərqlidir təbii ki. Burada təkcə mövcud rejimin legitimliyini qorumaq yox, həm də deyək ki, cəmiyyətdə olan problemləri, narazılıqları öyrənmək və deyək ki, bunu idarəçiliyə çatdırmaqdır ki, narazılıqlar böyümədən müəyyən bir dövlət siyasəti müstəvisinə keçə bilsin. Yəni bu baxımdan parlamentlərin hətta avtoritar idarəçilikdə də və ya müxtəlif demokratik institutların avtoritar idarəçilikdə də öz funksiyaları var, amma bu funksiyaların əsas məqsədi xüsusilə də ictimai maraqları təmin etmək deyil, kiçik elita maraqlarını deyək ki, təmin etməkdir. Biz bayaq qeyd elədik ki, dövlət siyasətinin qurulmasının əsas məqsədlərindən biri ictimai maraqları təmin etməkdir. İctimai maraqlar hazır bir məhsul deyil. Yəni ictimai marağın formalaşması, onun müəyyən edilməsi müxtəlif cəmiyyət qruplarının, müxtəlif maraq qruplarının çəkişməsi, müzakirəsi və konsensusu nəticəsində başa gəlir. Və eləcə də məsələn insanların
deyək ki, keyfiyyətli və deyək ki, ləyaqətli həyat standartlarının müəyyənləşdirilməsi də həmçinin. Avtoritar idarəçilikdə belə deyək ki, müzakirələrin və ya belə məlumatların, deyək ki, sorğuların və ya müxtəlif maraqların özünü ifadəsinin imkanları olmadığına görə bu müəyyən siyasət proseslərinin ictimai maraqlara uyğun olduğunu iddia eləməkdə çətinləşir və bu baxımdan avtoritar idarəetmə sistemlərində qəbul olunan dövlət siyasətləri heç də həmişə deyək ki, cəmiyyətin tələbatlarına uyğun ola bilmir və buna uyğun qiymətləndirilə bilmir, buna uyğun icra oluna bilmir və bu özlüyündə deyək ki, həm də avtoritar sistemlər üçün problemlər yaradır. Təbii ki, belə problemlər liberal demokratik sistemlərdə də mövcuddur, amma ən azından məlumat çoxluğuna görə deyək ki, daha az risklər qəbul eləyir, yeni siyasətlər qəbul olanda deyək ki, demokratik idarəçiliklər, nəinki avtoritar idarəçiliklər və bunun əgər biz sırf dövlət siyasətinin təhlili kontekstinə salsaq, biz görərik ki, əsasən bütün bu nəzəriyyələr liberal demokratik şəraitdə formalaşdığına görə biz həmin nəzəriyyələr əsasında avtoritar idarəçilikdəki dövlət siyasəti proseslərini təhlil edə bilmirik. Çünki burada çox fundamental fərqlər var bir-birinin arasında. Mən bayaq qeyd etdiyim kimi aktorların iştirak etməməsi, məlumat azlığı, ictimai maraqların burada nə qədər təmin olunub olunmaması məsələsi, kimlərin daha çox təsir eləmək imkanı, ümumiyyətlə bu qərar qəbul ediciliyində kimlərin iştirak eləmək imkanı və s. Bu baxımdan xüsusilə də avtoritar dövlət siyasəti qəbulu və ya dövlət siyasəti prosesinin öyrənilməsinə, xüsusilə də elmi müstəvidə hal-hazırda daha çox ehtiyac yaranıb. Ona görə ki, qeyd etdiyim kimi avtoritar sistemlər deyək ki, özlüyündə homogen deyil və bütün qərarları sistemin ən yüksəyində deyək ki, olan şəxs deyək ki, avtokrat deyə bilərik. O qəbul eləmir, çünki bunun üçün onda yetərincə məlumat, bilik və deyək ki, vaxt olmaya bilər və buna görə də siyasətin qəbul olunmasına müxtəlif istiqamətlərdə siyasətlərin qəbul olunmasında elitalar iştirak eləyirlər və bu bir növ həm də səlahiyyətlərin bölgüsü və səlahiyyət bölgüsü vasitəsilə loyallığın qazanılması bir növ funksiyası da daşıyır. Bu proseslərin öyrənilməsi həm də elmi müstəvidə töhfə verə bilər ki, xüsusilə də dünya əhalisinin böyük bir hissəsinin yaşadığı avtoritar rejimlərdə siyasət proseslərini daha dərindən anlamaq mümkün olsun. Belə elmi məlumatlılığın olması bizə həm də imkan verər ki, təkcə deyək ki, liberal demokratik pəncərədən yox, həm də avtoritar sistemin özündə siyasət proseslərini effektiv formada, xüsusilə də tədqiqatçılar, ekspertlər, analistlər tədqiq eləyib öyrənə bilsin və problemləri görə bilsin ümumilikdə.